yaxşı yol, yaxşılıq eylə, pis öz köklüyündə pis qalacaqdır. Alçağı uzatsan uzadar qədər, yeri gələn kimi alçalacaqdır. Qızıldan olsa da qarğa yuvası, adı ki qarğadır, nədir mənası? Meydanda tək qalsa Laçın balası, yenə Laçın kimi vuruşacaqdır. Dostum, yaxşı tanısan insanları, bəs bizdən əvvəlki babalar hanı? 100 dəfə kainat boşalsa tanı, yaxşı-yaxşı kimi saf qalacaq. Yaxşı olmaq çox çətindir. Yaxşı olmaq hər zaman ölüm təhlükəsi ilə üzləşir. Qapalı dünya xoşlamıram, xoşlayıram, açıq danışıram, saçıq danışıram, ama hər şey deyir. Çox böyük həyatda nailiyyətlərim olub. Ən böyük nailiyyətlərim budur ki, yaşayıram. Azərbaycanın mən xalq artistiyəm, ulu öndərimiz verib. Allah ona qəni-qən rəhmət eləsin. Mən Dağıstan Respublikası Əməkdar İncəsənət xadimiyəm. Yəni bu Sovetlər Birliyi dağılandan sonra ilk adamam ki, yəni mənim orayla da fəaliyyətlərim böyüdü. Və həmişinin fəxri dəmir yolçuyam. Hər zaman böyük musiqiçi, böyük sənətkər gərək böyük işlərlə məşğul olsun. Hər zaman böyük musiqilər olsun. Hər zaman xalqın yaddaşına, xalqın necə deyərlər, ən sevgili, ən ağır günlərində hər zaman xalqı duysun. Dəmir yolçu ailəsində böyümüşəm. Atam uzun müddət demək ki, stansiya rəisi işləyib. Yəni nəsillicə hamısı demək dəmir yoluna bağlı olub. Çünki mənim doğulub boya başladığım bölgə ki var, yəni bizim Hacıqabul şəhəri, Hacıqabul rayonu. Oradan ən böyük dəmir yolu magistralı gedir. Bakı-Tbilisi dəmir yolu magistralı, ən böyük dəmir yolu magistralıdır. Ona görə orada insanların əksəriyyətinin məşğuliyyəti yəni dəmir yoludur. Bizdə durum deyim ki, musiqiçi olub olmayır. Yəni elə başa düşürəm ki, indi birincisi çıxan mənəm, yəni məndən sonra da olmayacaq. Təsəvvürünüzə gətirin ki, mən 10 yaşımda Tbilisdə demək, o vaxtı demək ki, Azərbaycan Dəmir Yolu İdarəsi, yəni 3 Respublikanın Dəmir Yolu İdarələrinin mərkəzi Tbilis şəhərində yerləşirdi və tez-tez biz oralara konsertlərə gəlirdik. İldə bir dəfə Dəmir Yolçular günü münasibəti ilə festivallar keçirilərdi, konsertlər keçirilərdi. O vaxtı Hacıqabula Bakıdan kimsə qastrola gələrdisə, konsert verərdisə mütləq məni tapardılar. Mütləq o konsertdə məni də tapmaq üçün müşkül olardı. Zaur hardadır? Zaur göl qırağında balıq tutur. Yəni kimisə setkasına gedib girirdim, oradan balıq çıxarırdım. Yəni biraz belə şeydə dəcəlliyim vardı. Özüm üçün, nə bilim, bu təkərdən bir lötkə kimi düzəlmişdim, onun üstünə qamışdan zaddan yığıb, üzə-üzə gedərdim və orada balıq tutardım. Neyini yərdim? Gələrdi rəhmətlik atam və qardaşlarım məni tez çağırarlar ki, Zaur gəl, səni bəs Dəmir Yol klubunda gözləyirlər. Orada möhtəşəm konsert var, nə bilim, İslam Rzayevin, Əlbaba Məmmədovun, Yağub Məmmədovun bunların konsertidir, mütləq sən də bir mahnı oxu. Mən də girərdim, bu mahnı oxuyardım. Eşidir, sən mi yenə mahs çalınır sevgilim? Qəlbimə fərəh sevin, ruh yayılır sevgilim. Gəl girək qol qola, biz gedək futbola. Top keçdi bax qola, sevgilim. Və orada bir yeri var, deyirlər, zərbə, mən deyirdim. Bütün o 500 adam deyir, zərbə, vur, vur, bir də vur, olsun qol. Hamı deyirdi, qol, sən nə qəşəksən. Yəni, gözəl bir şov alınırdı. İndiki şovlardan yox, indi bir növ şor demək olar. Yəni, o dövrün, yəni, o bədahətən gələn bir gözəllik yaradırdı. Yəni, bax, mənim gəncliyim, uşaqlığım çox maraqlı, çox qaynar. Mən deyərdim ki, bəzi uşaqların, yəni, uşaqlıq həyatından olduqca belə dəyişkən olub. Həyatımın tadıydı, qara gözlü cavanlığım. İşq məhəbbət tadıydı, qara gözlü cavanlığım. Yeah.
8-ci sinifi ben tarım və gəldim indiki Mədəni Maarif Texnikumuna. Orada tor dirijorluq fakültəsinə qəbul oldum. Orada da bir neçə il tar üzərə, dirijorluq üzərə təhsil aldım. Və 1969-cu ildə Asəf Zeynallanla Bakı Musiqi Texnikumunun Muğam şöbəsinə qəbul oldum. Gecə gündüz konsertlər, nə bilim tədbirlər. Buna baxmayaraq dedim bir özümü sınayım, bir konservatoriyaya da girim. Yəni o dövrdə konservatoriyaya girmək, vokal oxumaq, italyanca oxumaq çox çətin idi. Yəni mümkün deyildi. Bir dənə Flora xanım qurtarmışdı konservatoriyanın vokal fakültəsi. Və hətta mənə dedilər, ax, sən deyinirsən, sənin adın, sənin şöhrətin, imkanın artıq yetər dedim, yox, istəyirəm oxuyum. Və mən ora Süleyman Ələsgərovun Vətənindir romansını oxudum. Bu romans da bilirsiniz ki, ən şöhrətli romanslardan biridir. Azərbaycanda ilk romans 1927-ci ildə Asəf Zeynallı yazıb, Ölkəm romansı. Ondan sonra Üzeyir bəyin romanslarda Sənsiz, Sevgili Canan və sonra əlbəttə ki, Süleyman müəllimin Vətənimdir. Pəmbəyi dağ icinun içrəni, çox gözəl bir romansdır və onu oxudum, Əsgərin Aryasını oxudum və konservatoriyada 5 ilə qəbul oldum. Kamal Kərimov vardı, rəhmətli professor, çox böyük bir sənətkar idi. Onun sinifində də 6 il mən vokal keçdim. Və sonra əlbəttə ki, həyatım öz axarında. Onun üçün də mən hər zaman deyirəm ki, musiqi dünyasında heç kəsin məni qədər, yəni musiqi savadı olmuyor. Və buna görə də mən hər zaman səsim formada olur. Hər zaman görürsən ki, qorxmuram. Hər zaman səsimdə cəsarət var. Hər zaman cəsarətli oxuyuram. Hər zaman canlı oxuyuram. İndi adətən bəzilər deyir ki, buna ehtiyac yoxdur, deyir, talantım var. Talantsız insan dünyaya gəlmir, Allah hamıya talant verir. Talant verir, amma onu necə ola bilsin ki, bu talantı verir, gedib sən böyük fizik olasan, alim olasan, böyük ürək həkimi olasan, böyük, nə bilim, dünyada elə işlər yaradasan ki, yəni onun əsri bərabər olmayan. Yəni, bu da talantdır. Yaxşı çoban olmaq özü də talantdır. Yaxşı neft çıxarmaq, yerin dibinə girmək, bu da talantdır. Yəni, talant hamı da var, amma talantın üstündə savad olmalıdır. Elm olmasa, o yerin 100 metrəsində, 500 metrəsində o dərinlikdə o nefti çıxarmaq olmaz. Talant var, talanta elmlə, savadla, musiqiylə bir-birinə bağlayanda, bir vəhdət şəkilində olanda, əlbəttə ki, sənin yolunda olan mayinələri demək olar ki, sən çox asanlıqla keçirsən. Hər gücəm oldu kədər, üstə fəlakət sənsiz. Hər gecəm oldu kədər, üstə fəlakət sənsiz. Hər nəfət çəkdim ələr, getmiyor saat sənsiz. Hər nəfət çəkdim ələr, Mənim rəhmətli atam həqiqi mənada olduqca musiqi sevən adam idi. Bəlkə də o olmasaydı, mən bu oxumaqla məşğul olmazdım. Yəni elə hər zaman gələrdi işdən, yorğun olardı, deyərdi, zavur, bir oxu qulağısa. Həqiqi mənada. Yəni o məni elə hazırlayırdı, mən özümdən aslı olmayaraq, bir də görürdüm, çıxmışam ağacda, gecə saat 1-2 yay vaxtıdır, istidir. Saat 1-dir, 2-dir, 3-dir, mən oxuyurdum. Sevgilimə könül açdım, əritdir. Yəni, o vaxtım bu sevilən mahnılar idi. Gözəl mahnılar vardı, muğamlar vardı, bunların hissələrini oxuyurdum mən. Və elə bil ki, o zamanda bu rəhmətli atamın dediyi söz mənə elə bil ki, bir dərman kimi canıma oxuyurdu ki, sən oxu görə. Yəni, artıq özü deyirdir də, bəsdir, cəmaat yatıb, olmaz. Yəni, gecə saat 2-dir, 3-dir. Yenə deyanmazdım. Və yaxud məktəbdə sinifdən sinifə məni qovurdular. Bir də gördüm, yəni çox az halda oxuyurdum. Amma o təbim ki gələndə, yəni elə o gəlirdi, o müəllim gəlirdi, bu zaurun səsindən mümkün deyil o sinifdə dərs keçmək, bu sinifdə dərs keçmək. Yəni valideynlərin bir növ mənim oxumağım üçün atam çox əziyyət çəkdi. Yəni o dövrdə, yəni indi Bakıda oxumaq, texnikuma girmək, Asəf Zeynallıya girmək, hətta mənim 16-17 yaşım vardı, yəni səs elə bir şeydir ki, dəyişən vaxt olur, mən ora qəbul olunmurdum. Yəni 17 yaşım vardı, mən sənədlərimi verdim, rəhmətli Əhməd Bakıxanov, demək, rəhmətli atam ona xahiş elədi, getdi, dedi, bu uşaq belə talantı var, belə qabiliyyəti var, mən xahiş edirəm,
bu Mədəni Maarif Texnikumu qutarıb 17 yaşında. Yəni bu qəbul olsun bura. Bunlar dedi bunun yaşı bura imkan vermir. Səs dəyişmə bir vaxtı var. Buna baxmayaraq Əhməd Bakıxanovun demək məcburi göstərişi ilə mənə qulaq asandan sonra mən çağırgah muğam oxudum. Mənə hətta qayıtdı ki, çox bir balaca boyum vardı, cılız oğlan idim. Və səsim amma özümə görə deyirdi, səsim çox olduqca belə yüksək, çox görüntülü bir səs idi. Və mənə deyirdi, ya bu necə olub bu səs səndə qalıb, nə tər qalıb bu səs? Yəni, buna baxın, mən o qanunu pozub Əhməd Bakıxanov məni Asir Zeynalından musiqi məktəbinə qəbul edir. Yəni o dövrdə mənlə oxuyan uşaqların da hamısı məşhur müğənnilərdir, yəni onlar da bilirlər. Yəni musiqidə mənim gənclik illərim çox maraqlı olub, çox məhsuldar olub. Gecələr fikrində mən yata bilmirəm bu fikri başıma. Mənim səhniyə ilk çıxdığım illər təsadüf edir 1967-ci ilə. 1967-ci ildə indiki Azərnəşr deyilir, yəni Mərkəzi Umvermağın yanında yerləşən böyük bir müəssisə idi, yəni oranın öz fəaliyyət ansamblu var. Və bizim ansamblində bədii rəhbəri Vamiq Məmmədəliyev var. Texnikumda həm bizim sinif qolumuz idi, mənim sinif qolum idi. Həm də ansamblin bədii rəhbəri idi. Amma çox tələbkar idi. Biz dost idik. Texnikumdan çıxırdıq, axşamacan ora, bura, nə bilim, gedərdik, gələrdik. Amma oturub konsert proqramı üzərində, yəni konsertə hazırlaşanda çox ciddi olur. Tamamilə 380 dərəcə fırlanırdı Vamiq. Və o tələbkarlığın da həqiqi mənada çox böyük bəhrəsi axırda biz görürdük. Və mənim yadımdadır ki, Azərnəşirdə bizim bir konsertimiz oldu. Səhnədə mikrofon əlimdə mənə elə bir istilik, elə bir qızartı gəlmişdi ki mənə. Mən onu özüm də hiss eləyirdim. Oradan da yəni Vamiqin biraz yəni həyat təcrübəsi məndən böyük idi. O bir növ o biraz məndən puxtələşmişdi bu işdə. Elə orada gözlə, qaşınan ki, əladır, əladır, əladır oxu. Yəni bax o məqam və o zamanda səhniyə yəni indi gül vermək çox gözəldi. Yəni o dövrdə bu şeylər biraz olduqca qapalı şəkildə görünürdü. Yəni o gülün çiçəyin gəlməsi və o cəmaatın mənə olan sevgisi və yaxud bir neçə dəfə səhniyə çağırılması, inanın ki, mənim özümdə o sevincdən gözümdən yaş gəldi. Son mahnıda. Yəni iki mahnı oxumalıydım, dörd mahnı oxudum mən orada. Yəni gözümdən yaş gəldi mənim ki, ilahi, bu nəfər ola bilər? Yəni mən kiməm ki, mənə bu qədər əl çalınır, bu qədər məni qəbulləyirlər. Yəni bu qədər cəmaat, bu qədər şəhərin o vaxt ən gözəl ziyalıları Azərnəşirdə elər, həmin o mədəniyyət evinə yığılırdılar. Və onda mən başa düşdüm ki, mən doğrudan əməlli başlı oxumağı bilirəm. İndiki Mədəni Maarif Texnikumunun ansambli Vamiqin rəhbərliyi ilə Məmmədəliyevin Oxutar festivalı keçirir. Orada birinci yer götürdüm mən. İndiyə qədər sənədlər məndə durur. Və Bakı ətrafı bütün kəndlərdə hamısında bizim görüşlər keçirirdi. Sonra Kürdəxanı kəndində demək mən Bahar Xalq Çalğanlar orkestri vardı. Yəni orada mən birinci yer tutdum. Yəni bir 4-5 ayın içərisində dalbadal mənim həyatımda elə bir konsertlər, elə bir görüntülər başlandı ki, mən onda başa düşdüm ki, hə, artıq mən demək oxumaq işi ilə məşğul olmalıyam.
bəs nə deyim, nə deyim, nə deyim, bəs nə deyim, nə deyim, nə deyim, hüsnünü dərdimə dərman deməyim, bəs nə deyim, nə deyim, nə deyim, bəs nə deyim, nə deyim, nə deyim, bircə sözlə canıma can verdim, gündə min yol sənə can deməyim, gündə min yol sənə can verməyim, bəs nə deyim, nə deyim, nə deyim, bircə sözlə canıma can verdim, gündə min yol sənə can deməyim, gündə min yol sənə can deməyim, bəs nə deyim, deyir arif olanın sevgili cananı vətəndir. Həm namusu, həm qeyrəti, vicdanı vətəndir. Hər kəs ki vətəni sevməsə, insan deyil əsla. İnsan olanın cismi də həm canı vətəndir. Min dərdə düçar olsa da evladı vətən bil, hər çarəsini qılmağa loğmanı vətəndir. Yarın qəmi hicranına dözməkdə nə var ki? Ən müşkül olan dəhridə hicranı vətəndir. Ölsəm də vətən uğrunda buna fəxr edərəm mən, hər nə qədər istəsə canımı qurbanı vətəndir. Hər şəxs soruşsa mənim ünvanımı sizdən, ol şəxsə deyin, mailin ünvanı vətəndir. Əliğə Vahidin bir qəzəlində deyir ki, musiqin əşəsimin sevgili canan dəyər, əsərin aliyini arif üçün canə dəyər. Ki xəbərlər nə bilir ləhcəyi xanəndə nə deyir. Bi xəbərlər nə bilir ləhcəyi xanəndə nədir, əhli hal olsa bu söz qədirdə milyanə dəyər. Hər deyi qəm dağıdı, hər deyi qəm dağıdır, tara dəyəndə mizraf, türrəyi dilbərə hərdən necə ki şanə dəyər. Musiqi ilə ola hər xəstəyə aləmdə yalacayəm alır. Musiqi ilə ola hər xəstəyə aləmdə yalacayəm. Bu təbabət yenə min çarəyi loğmanə dəyər. Məni musiqi ilə dəfn eyləsələr vahi dəyər. Məni musiqi ilə dəfn eyləsələr vahi dəyər. Qəbrimin torpağı min rövzəyi rizvanə dəyər. Gözəlim varmı bir aşıq sənə məndən qeyri, ölərəm baxsam əgər bir gülə səndən qeyri. Köylümü qan eyləyən varmı bu aləmdə məgər? Könlümü qan eyləyən varmı bu aləmdə məgər? Bir sənin tək üzü gül gönçədə hanlan qeyri. Özgələr ləzzəti vəslinlə səfalar çəkdi, mənə hicrinlə verib dərdi bəladən qeyri. Özgələr ləzzəti vəslinlə səfalar çəkdi, mənə hicrinlə verib dərdi bəladən qeyri. Məni musiqi ilə dəfn eyləsələr vahidə yəri. Məni musiqi ilə dəfn eyləsələr vahi dəyər. Qəbrimin torpağı min rövzəyi rizvanə dəyər. Məni musiqi ilə dəfn eyləsələr vahi dəyər. Qəbrimin torpağı min rövzəyi rizvanə dəyər. Əyyəd, əyyəd, əmad, ədəmanı. Vahid gözəl deyir. Deyir, məni musiqi ilə dəfn eyləsələr vahi dəyər, qəbrimin torpağı min rövzəyi rizvanə dəyər. Cənnətin qarolçusunun adı olub Rizvan.
Gör Vahid nə boyda dahi olub ki, musiqi haqqında, vətən haqqında. Bir vaxt Vahid haqqında deyiblər ki, Vahid güya meyxana şairidir, vətən. Amma Vahid deyir ki, könül həmişə saadət bizimlə yar olacaq. Xəzan qəmi bitəcək, ölkəmiz bahar olacaq. Tərənnüm eyləyəcək hər çəməndə bülbüllər, bu odlar ölkəsi bir başqa laləzar olacaq. Bax, bugünkü gün üçün deyir, bir gör uzaq görəlliyə bax. Gözəlləşir günü gündən həyatı xəlqimizin, həmişəlik vətən evladı, bəxtiyar olacaq. Bizim diyar verir qədri qiymət insana, bütün cəhanə nümunə bizim diyar olacaq. Cəhan işıqlanacaq sülh ilə, ədalət ilə, bizim üfüqdə zəfər nuru payidar olacaq. Bugün sən ölkənə vahid nə xidmət eylərsən, bu şanlı iş gələcək nəsilə yadigar olacaq. Allah rəhmət eləsin. Görün, 50 il bundan qabaq dediyi sözlər ki, bu odlar ölkəsi bir başqa laləzar olacaq. Bugün sən ölkənə vahid nə xidmət eylərsən, bu şanlı iş gələcək nəsilə yadigar olacaq. Günlərin bir günü Səməd Orğun oturub bağda istirahət edir. Gəlirlər ki, bəs Səməd qağa bacın qızı rayondan gəlib. Deyir, buyursun da bacımızdır. Öpürür, deyir, qızım, nədir, nə məsələdir? Deyir, dayı, bəs universitetə imtihan vermək istəyirəm. Orada çox çətindir. O vaxtı Cəfərxəndan universitetin rektor olub. Götürür bir kağız yazır. Verir bacısı qızına. Deyir, imtihana gedəndə onu verərsən ora. Girərsən, deyərsən, belə elə, səni qəbul edəcəklər. Kağızı verərsən ora. Ağzını da bağlayır. Qız imtihanı verir. Özündə fikirləşir ki, yəqin yazıb tapşırıb da. Ki, mənim bacım qızdır, buna qəbul edəsin. Qız da sabahlı qızdır. Öz zəhməti ilə qəbul olunur bir sədə. Qəbul olur, sevinə-sevinə gəlir, Səməd Orğunu öpür, qucaqlayır. Dayı, sənin adın, sanın, hörmətin, əlbəttə ki, mən bilirdim, belə olacaq. Amma bir şey de görüm, dayı, siz ora nə yazmışdınız? Mənə tapşırmışdınız. Deyir, yox, elə ora başqa şey yazmışdım. Deyir, nə yazmışdım? Deyir, yazmışdım ki, dayaqlıya dayaq olma. Yamaq deyərlər sənə. Dayaqlıya dayaq olma. Yamaq deyərlər sənə. Dayaqsıza dayaq ol ki, dayaq desinlər sənə. Dayaqsıza dayaq ol ki, dayaq desinlər sənə. Həqiqətən də bu sözün nə boyda bir gücü var. Allah da deyir ki, Qur'an-ı Kerim də buyurur ki, həməşə bütün insanlara əl vermək, əl tutmaq lazım. Çünki heç kəs ana bətindən dünyaya cahangir gəlmir. Heç kəs bu dünyaya ana bətindən birdən-birə şan şöhrətlə gəlmir. Hamısını Allah zaman, ətraf, xalq, millət verir. Hələsin insanlar sənət hər zaman müqəddəsliyi tələb edir. Hər zaman gərək sənət adamı hər bir sahədə xalqa örnək olmalı. İstəyir ailədə, istəyir cəmiyyətdə, istəyir işlədiyi yerdə. İstəyir ən ağır gündə, yəni sənətkar öndə olmalıdır. Yəni bir musiqi sənəti, mənim sənətim, yəni hər sahənin. Və elə adamlar da müşkür Azərbaycanımızda var. Hər zaman keçmişdə olduğu kimi uzaq məsafə də öyle, yəni bir 15 il, 10 il, 15 il bundan qabaq Azərbaycanda olan hadisələrdə, olaylarda yəni sənət adamları hər zaman öndə gedirdi, hər zaman xalqın içərisində idi. O cümlədən biz özümüz yəni görüntüləri görürdük və bilirdik ki, burada nə var. Orada elə çətin məqamlar olurdu, biz gedib onu sakitləşdirirdik, nə edirdik, bu olmaz, bu belə deyil, bu budur.
Və sonunda görsən, gözəl bir dövlət quruldu və o dövlətdə biz yaşayırıq. O dövlətin içərisində olmaqdan bəxtiyarlıq duyuruq ki, belə bir gözəl dövlətimiz var. Gördüyün işdən qürur duymalısın. Bacarmalısan, həyatda sənə yaxşı desinlər. Yaxşı demək üçün də yalnız və yalnız insanlığa məxsus olan normalar var, onları itaat eləməlisən. İnsan olmalısan, müəyyən şeylərdən uzaqlaşmalısan, nəfsi qırmalısan. Nəfsindən o deməlisən, nəhlət şeytana. Şeytana gidib daş atırlar. Şeytan hamımızın içərisindədir. Deyirmək, şeytan azdır. Düzdür, şeytan hər zaman bizə hücum çəkir. Sizə də, mənə də, öbürsünə də. Yəni, bir nəsə bir əyintiyə gidir. Amma deyirik, nəhlət şeytana olmaz. Eləməyək bunu. O çətinliyə dözürük. Amma görürsən ki, zaman gəlir. O Bəxtiyar Vahabzadənin bir sözü var. Deyir ki, adım intizardır, həyatım dözüm. Bu sonsuz dözümə mən necə dözüm? Yəni, sonuna qədər biz mübarizə aparmalıyıq. Sonuna qədər bizim yaşamağımız başdan ayağa mübarizədir. Son mənzilə qədər mübarizə aparacaq. O mübarizənin içərisində olan az xoş günlər bizim nəslimiz olacaq. O da çox azdır. O da olduqca azdır. Ona görə biz həyatın Allahın verdiyi bizə bu gözəllikdən elə istifadə eləməliyik ki, o gülə baxıb onunla sevinib, onunla zövq almalıdır. Onun üçün ağlamaq lazımdır. Hüseyin Arif deyir ki, məndən təzə şeir xəbər alan dost. Bəs yazın gəlməsi şeir deyilmi? Çıxanda gəzməyə çölü çəməni, üzünə gülməsi şeir deyilmi? Bir şeir sözündə gəzmək, dağ, bütün məntiqlər, mənalar verilib orada. Yəni, şair görsən təbiyyətlə danışır, şair günlə, çiçəklə danışır. Bu mənada da musiqi gərək insana zövq versin, musiqi insanı tərbiyələndirsin, musiqi insanı düşündürsün, musiqi insanı keçmişinə aparsın. Məni, ay sev məni, vay falan indir məni. Apar eşkin bağına, doyunca dindir məni, dindir məni. Pər pər pərverdigan, pərdəçiyəm mən. Əlini verəlimə, gördəçiyəm mən. Pər pər pərverdigan, pərdəçiyəm mən. Biz keçmişdən bəhrələnib bugünü qurmuşuq. Kimdən səni əsirgəməmişəm. İmkanım dairəsində məni bütün tanıyanlar bilir ki, mən uşaqla uşaqam. Mən elə gün olmur ki, bir nəfər, iki nəfər insanı işləsin kiməsə ağız açmıyor. Zahur Rüzəyev adı bir insan, Azərbaycanlı balası, Azərbaycanlı kişisi, Azərbaycanlı evladı, torpağına, vətəninə, elinə bağlı bir insan, hər zaman haqqa, ədalətə söykənən bir insan. Hər zaman hamının xidmətində olan bir insan, dostun, qardaşın, qohumun, hər zaman özündə olan hamı ilə bölüşdürməyə bacaran bir insan. Əslində mən Leyla xanım olduqca sadə, olduqca xalqına, millətinə, insanlığa, insanlıq adın. You said...
Thank you.